İndi görüntülərə baxaq, sonra mənə digər deyəcəklərim olacaq. Bir baxaq. Toy günüdür, əl çalır. 501 əvvəl çalır. Xoş gördük sizi, əziz televizyon tamaşaçıları. Bir elçi eşidədir. Əziz tamaşaçılar, bildiyiniz kimi biz ən gözəl missiya ilə məşğuluq. Nəyə gülürsünüz? Mən sizə gülürəm. Hə, bu gün də biz kiminsə ələ verəcəyik, onu xoşbəxt edəcəyik da. Necəsiniz, necəsiniz? Ərə getdiniz, necə oldu, yaxşıdır? Ki, yaxşı olmalıdır. Hansı buradadır, hansı buradadır? Hoş gəldiniz. Kim ələ getmək istəyir, əlini qaldırdı, xayiş edin. Bugünkü bizim verilişimiz tam sərbəst bir veriliş. Kim ələ getmək istəyir? Siz? Siz o sifətlərə getmək istəyirsiniz. Toy olsun, bayram olsun, həyat bir aman olsun. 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 Verilişdən sonra yadmasa sənə bir dənə yaxşı, yağlı bir söz deyim, oldu? Mən, bax, orada xanım əlini qaldırıb, xayiş edirəm. Siz keçə dəfərə getdiniz axı, nə oldu?